Ermənistanda alem bir-birinə deyib. Son həftə ərzində Azərbaycan-Ermənistan sərhədində ara-sıra atəşkəsin pozulduğunu çıxsaq, sakit vaxtlarda dünyasını dəyişən erməni əskərlərin sayı artmaqda davam edir. Ya 12 iyul Tovuz bölgəsində savaş zamanı öldürülərək gizlədilən və indi bir-bir üzə çıxarılan ermənilərin cəsədləridir, ya da hər hansı başqa səbəblərdən öldürülən, intihar edilənlərdir. İrvan əhalisinin təzyiqi sayəsində erməni hökumətində hərbçilərin qeyri-döyüş şəraitində ölməsi ilə əlaqədar başlanmış cinayət işlərinin araşdırılması üzrə işçi qrupu yaratmaq qərarı alınıb. Müvafiq qərarı baş nazir Nikol Paşinyan da artıq imzalayıb. İşçi qrupun məqsədi Ermənistan silahlı qüvvələrinin qeyri-döyüş şəraitində ölmüş hərbçilərinin ölümü ilə əlaqədar açılan cinayət işlərini araşdırmaqdır. Hərbçi ailələri bu araşdırmanın da çıxış yolu olmadığını iddia edirlər. Ümumilikdə isə hər gün Ermənistanın bütün vilayətlərinə hərbçi cəsədləri gəlməkdədir.